Özünüzü təqdim edin. Ya da disident Əli Azərli də 74 disident 74. Əli Azərli, Azərli yox, Azərli. Əsas müxalifət liderlərinə bir 10-10'a yaxın müxalifət liderimizə müraciət edirəm ki, indi qabaq de facto prezident idi İlham Əliyev. Mənim bu 3 aylıq tələbə oldu. Şimdi gəldi, düşdü, gördünüz də. Yarım diktator, yarı gubernator, Rusiyanın yarı gubernator vəzifəsində. Toya getməli dəli. Ondan diyaloga geçsinler. Əsas diyaloga. EYBO'dan şərt qoyaq qırağa. Əsas müxalifətimiz şərt əsas qoyurdu ki, bu həbsxanalardan bizim əsas siyasi məhbuslarımız, dindar qardaşlarımız çıxsın. O da bu şərtə getmir də. Bu belə ərköyün uşaqdaxı. İlyuşa. Ancaq indi çıxış yolu budur. Geçsinler bunlar əsl diyaloga. Not dialogue for imitation of dialogue. No, İlham. Okay? İndi sənə daha o parmaq eləyir. Yaxşı, mən parmaq eləmin. Oldu. Mən sənə belə deyirəm. Sən duza gedirsən elə. Bu toya getməlidir. O qaldı sən Jirinovski var. Onu mən elə 14 idi, 15-ci ildir. Qız qalasının yanında mən ekskursa vardıydım. Sizin o Mama Rosa Paparozovic, o Səməd Seyidovdi kimdi? O da ekskursavotluq eləyirdi bu Jirinovski jiri. Gətirmişdi qız qalasının yanına. Mən orada Allah da. Allah keçsin günahımdan. Vallah, vallah deyə deyə. Vallah vur, mən höçdə. Mən onu vurmaq istəyəndə mən tutdular. Uzun söhbət apardılar 9-cu bölməyə. Düz mən ona ancaq bir dənə svidomatka sözü deyə bildim. Başqa da söz ağzımı bağladı. Nəyə görə başladı mübahisə? Əsas günahkar başlayır Heydər Əliyevdən. Heydər Əliyev ləzzət aldı ki, ona ən varlı çoban 8 milyon qoyunu var. Biz bu boyda xalqı Heydərə qoyun sırayanda. Heydər biz millətin atası idi. Necə bir dənə jirkin ağzını bağlatdıran mədi? Onda ki Putin yox idi. Putin sonra geldi, bilirəm. Jirkin onda dindirir. Gene de o Kremlin sözcüsü idi. Öz sözünü dedi. Ax belə işlər. Bak işte günahkar aktaranda, hələ əsas günahkar özümüz deyil. Orada burada günahkar aktarmayalım. Ya Jirik Putin'in sözünü deyir. Nə bilim İlham aralarında Putin'in nə bilim Razborka gedir. Hələ nə Razborka? İlliyini alacaq da. İlliyi dolası çatır oraya. Ay nə bilim burada indi 48 milyard pulumuz var ne kontunda. Yalan sözdür, heç mən inanmıram. Kontda pul olsaydı çoxdan uşaqlara bir tər uşaq pulu verərdim. Naborot götürdülər pensionerlərin də pulunu. Bu neyini? Pensionerlərin pulunu, qazilərin pulunu, hamısı getdi, tapa durub. Düz deyə ola bilər, hep buradan balaca çıxdıqca ancaq o biri dövlətlərə haqq-hesab çatdırırlar, başa düşürlər. Qumara pul çatmır, qumardakı deyindir pensionerlərdən, qazilərin pulundan, invalidlərin pulundan yığışdırırdı. Mənim sözüm mənimdir, mən vur öldür. Jirik orada qorxuzur bizim İspəndiyarı həbsxanalarına. Mənə də qorxuza bilər də 33-35 Rusun az yalavası Sibirdən tutmuş hansı həbsxanalarında keçmədi. Yakutiyyə cəngəb çıxdı. Əsas müxalifət liderlərinə deməyəm bu sözüm. Bilirəm. Çoxunuz bunu qəbul eləmirsiniz. Mən göy qəbul edirəm. Mən göy bunu seçmişəm. Mən göy prezident sözünün mənasını bilmirəm. O ki, ən sadə sözdür prezident. Seçilmiş. Seçmək. İsim forması da var, feil forması da. O diplomat sözü deyir, yazıb diplomat sözünün dip sözündən götürülüb bir 6-7 dənə mənası var. İndi bizim bu uşaqlar İspəndiyara, müəllimə 17 ilin diplomatına diplomatiya öyrətmək istəyirlər. Ot kökü üstündə bitər. O Bəxtiyarın oğludur. Mən ora içəri mənə aparanda mən orada da dedim ki, hey Bəxtiyar sağdır. Olardı mənim ucunu ziyalım, disident müəllimim. Bəli, o Azərbaycanın elə bir ki, Rusiyanın Solzhenitsin var idi, əsər yazmışdı. Adin din, işizni, İvanı dinisin ki, bizim Bəxtiyarımızın bir dənə Gülüstanı hamımızı oyatmışdı. Onun oğlu verdi cavabını. Buna da qayıtmaq istəmirəm. Özə mən 75% Türk, 100%lik
Türk kardeşim İsfəndiyarı, mən 100% dəstək edirəm. Qəşəng cavab verir. Məzdəki olan filosof şərqin məzdəki olan xalqa söymək olar. Bunların Puşkin olan xalqı söymək olmaz. Adı Məzdək Arab, Puşkin Arab. Oturun bir reqrofka eləyir. O boyda filosofun xalqını gör, nə günə qoyurlar. Tapdalıya tapdalıya gedirlər. Eybi yox, İsfəndiyarı, amma bir sözüm də var ki, qardaşım, çox incimə. Bunlar neyinlə incisən? Bunlar kimdir? Bunlar bütün günü xalqı söyməklə, içəridə xalqı söyməklə məşğul olurlar. Bu Moskvanın tulaları, Jirikin, necə deyirsən, qohum əqrəbələri. Biri millətə itdi, Fazil millətə it sürsü deyə. Sən Fazili neyinə? Babəkin deyir, türkləri adiyyatı yox. Ondan nə gözləyəsən sən? Xobillahi vabşam danışmaq istəmirəm. Nə Rasim Musabekov var. Özün yaxşı, yaxşıdır klikukasını onu dedin. SMS-əm. Suka Mudatov. Sən, yaxşı sən bunların hamısını bilirsin. Mənə lazımdır. Əsas Əli İnsanov, Əli Əliyev. Bunlar da Milli Şura ilə bitər dil tapdırın. Əli Kərimli, Tofiq Yaqublu, o Tofiq Yaqublu ki simbol, mübarizənin simbolu. Mən onu özümdən çox-çox yuxarı tuturam. Bəli, mübarizə simbolu. Mən hərdən fasilələrlə çıxışlar eləmişəm. Gedin, 10 nəfərə yaxınsınız. İndi avtobusa minən 1-2 dənə müxalifəti düşürdüb özünüzə qoşa bilərsiniz. Lazımdır. Gedin əsil dialoga. Şərti qoyun qırağa, ay nə bilim şərt, siyasi məhbusların azadlığı çıxarılmamış şərtinsiz gedinmək istəmirsiniz dialoga. Gedin, eybi yox. Koronavirus vaxtıdır. Bu saat bunlar vaksinla, maksinla milləti cipləşdirir, fütləşdirir, özləri bilirlər nələr. Gedin, bunun ayrı İlham Əliyev, bu sənin son şansın. It's for you. I know that you don't know Azeri language, you know only maybe English or Russian, I can tell with you. But please, İlham Ali, this is your last chance. Go to the real dialogue. Not dialogue for the imitation of the dialogue, no. Go to the real dialogue with the real opposition. Not with the bus opposition or shallow opposition or which is the handmade opposition or which is the performance opposition or parliament. This is not parliament, you know better than me.